Salam, Real Söhbət verilişi efirdədir. Bugünkü verilişimizin mövzusu Realın ölkənin inzibati ərazi sisteminin dəyişdirilməsinə həsr olunmuşdur. Studiyamızın qonaqları Real Hərəkatının idarə heyətinin üzvləri Erkin Qədirli və Rövşən Ağayevdir. Xoş gəlmişsiniz. Xoş gəldiniz. Erkin bəy, sizdən başlayaq. Nə deyə bilərsiniz ümumiyyətlə ölkənin inzibati ərazi sisteminin dəyişdirilməsi barədə? Hazırki inzibati ərazi bölgüsünü hamı bilir. Bu bizdən xırda dəyişikləri nəzərə almasaq, Sovetdən qalmış bir ərazi bölgüsüdür. Sovet vaxtında bir tək Azərbaycanda deyil, bütün ölkəni ərazi vahidlərini təsərrüfat məqsədlərinə tabi elətdirərək bölmüşdülər. Burada Dövlət Plan Komitəsinin hesablamaları nəzərə alaraq. Və bütün idarə etmə də həmin o təsərrüfat planlarının deməli, yerinə yetirilməsi ilə alaqalı. Məsələn, bugün də biz bilirik, tutam ki, Göyçay rayonu, nar, şamaxı, üzüm, səbrəbat, qarpız, gedəbəy, kartof, can, quba, alma. Yəni, beləcə də ixtisaslaşdırılmış, təsərrüfat planına uyğunlaşdırılmış bir inzibati ərazi vahid bölgüsü var idi. Bugün də qalıb və çox xırda rayonlara bölünüb. Hərəsinin də özündə icra başçısı, polis rəisi, prokurorluq, məhkəmə. Bunlar həm idarə etmədə süründürməçilik yaradır, həm korrupsiya deməli, şərait yaradır. Həm yerlərdə problemlərin həll olunması əvəzinə yığılmasına şərait yaradı. Çünki bu cür xırda inzibati ərazi vahidlərin bölünməsinin səbəblərindən, daha doğrusu məqsədlərindən birisi də odur ki, hakimiyyəti daha çox mərkəzdə saxlamaq, onu təmərkəzləşdirmək. Mərkəzdən də sosial problemləri həll etmək olmur. Bunun məhcə dünyada, bəşər tarixi də bunu göstərir ki, yerli problemlər yerlərdə həll olunmalıdır. Lakin hazırki siyasi sistem elə qurulub ki, bizim ölkəmiz Sovetdən qalmış inzibati ərazi vahidləri ilə yaşayır. Bunun iki, belə deyək də, bəlkə daha çox amma mənə görə sözlə gözə girən iki mənfi nəticəsi oldu. Bir, ölkə tarixi məcradan çıxdı. Tarixi məcra deyəndə nə deyirəm? Xüsusilə, məsələn, çox inkişaf etmiş ölkələri Avropada, qədim tarixi olan ölkələrdə biz görürük ki, paytaxtdan daha qədim və böyük tarixi olan əyalət şəhərləri var və ya paytaxtından daha böyük və zəngin şəhərləri var. Eyni zamanda ərazi vahid bölgüləri də vaxtı ilə tarixən mövcud olmuş əyalətlərin adı ilə bağlıdır. Məsələn, hansı ölkələri nümunə göstərir? Hamısı, məsələn, Fransada, deyəlim ki, Fransa inqilabından sonra onlar nə edirlər? Gələn kimi inqilabdan öncəki tarixdən tam qurtulmaq üçün əyalətlərin adlarını tamamilə yığışdırdılar və ölkəni böldülər departamentlərə. Departamentlərdə ad da qoymadılar, nömrələr. Birinci departament, ikinci departament, beşinci departament, altıncı nömrələrlə. Bu çox uzun müddət davam etdi. Sonradan, yalnız nisbətən yeni tarixdən başlayaraq, haradasa De Gaulle-dən sonra, bu münasibət dəyişməyə başladı və yenidən artıq o əyalətlərə tarixi adlar qaytarılmağa başladı. Məsələn, Burqundiya, Lotaringiya, Provence, Şampan, Konya. Hərçənd ki, deyək ki, ölkə sanki tarixi məcəl, hətta Fransa kimi ölkədə buna ehtiyac duyuldu. Bizim əlbəttə ki, inzibati tariximiz Fransa qədər böyük, zəngin deyil. Bununla belə, bizim əyalət bölgə şəhərlərimiz var ki, hansının hətta Azərbaycanın miqyası və bölgə miqyası üçün bəlli bir tarix var. Gəncə var, Quba var, Şəki var, Lənkəran var, Naxçıvan var, Bərdə var. Yəni, bunlar zamanına görə hansısa xanlığın mərkəzi və yaxud Azərbaycanın ərazisində o zaman olmuş dövlətin paytaxtı var. Yeri gəlmişkən vaxt etmədim üçün bəzi şəhərlərin adını çəkmədim. Buna görə o bölgələrdən olan tamaşaçılarımızdan üzr istəyirəm. Demək istədiyim odur ki, tarixi məcraya qaytarmaq üçün ölkəni mədəni irs baxımından, regional inkişaf baxımından, bu haqda Rövşən bəy əminəm ki, daha ətraflı danışa biləcək. Çünki əgər ölkənin tarixi irsi qayıdırsa, onun mədəni əhəmiyyəti qayıdırsa, o öz-özlüyündə iqtisadi cəlbedicilik qazanır və özünün əhatəsində olan bölgələr üçün, şəhər və kəndlər üçün mərkəzə çevrilir. Təsəvvür edin ki, məsələn, tutam ki, bizim indi Realın strateji planında odur ki, həm idarə etmədə, mərkəzi hakimiyyət bizdə həddindən artıq yüklənib. Yüklənib, çevik deyil, xəbər gec çatır, məsuliyyət azdır. Bununla ölkənin iqtisadiyyatında və sosial problemlərində böyük bir əksikliklər yanar. Amma siz təsəvvür edin ki, hakimiyyət bölgüsü bir tək şaquli deyil ki, üfüqü deyil ki, yəni qanunverici icra və məhkəmə hakimiyyəti bölməklə deyil, bəs şaquli hakimiyyət bölgüsü də var. Yəni, məsuliyyətlə bölüşmək lazımdır.
paytaxtın üzərindən o yükü götürmək lazımdır. Və ölkənin regional inkişafı üçün də bu çox vacibdir. Mən buna əminəm və bizim elə ortaq nəticəmizdə real proqramında ortaya qoyduğumuz da budur ki, bölgələrin inkişaf etməsi üçün yeni ərazi bölgəyə keçid vacibdir. Yəni, ehtiyac var və vacibdir qiymətləndiririz bunu. Rövşən bəy, siz nə deyə bilərsiniz bununla bağlı? Mən ilk öncə onu deyim ki, Azərbaycanda real ilk, belə deyək ki, siyasi qüvvədir ki, ölkənin inzibati ərazi bölgüsü ilə bağlı, regional idarə etmə, yer idarə etmə ilə bağlı çox aydın baxışını konsepsiyalında ortaya qoyur. Bizim realın proqramında ciddi, yəni ölkənin gələcəyi ilə bağlı çox ciddi təməl yanaşmalar, təməl şərtlər var və onlardan ən başlıcası Azərbaycanda deməli, şəffaf, effektiv hökumətin qurulmasıdır. Məntiqi baxımdan əslində yerli özünü idarənin gücləndirilməsi bu bütövlükdə effektiv hökumətin qurulması üçün ən vacib şərtlərdən biridir. Niyə görə? Çünki effektiv hökumət daha çox kiçik, daha çox ölkənin strateji problemlərinin həlli ilə məşğul olan hökumətdir. Bizim düşüncəmiz budur ki, mərkəzi hakimiyyət yerli hakimiyyətdən ayrılmalıdır. Və çox təəssüflər olsun ki, Azərbaycanda ümumiyyətlə bugün konstitusiyada yerli idarə etmə termin olaraq var, amma yerli hakimiyyət ümumiyyətlə xüsusilə bir çox ölkələrin konstitusiyasına baxsanız, görəcəksiniz ki, orada yerli özünü idarə etmə məhz yerli hakimiyyətlə ki, nəzərdə tutulur. Bax, bizim düşüncəmiz budur ki, Azərbaycanda təməl olaraq farklı, tam muxtar hüquqları olan regional və yerli idarə etmə formalaşmaları. Bizim realın bura baxışı həm siyasi baxımdan yanaşması var, çünki bugün hətta Avropa Şurasının yerli özünü idarə ilə bağlı tövsiyələrində də belə bir xətt keçir ki, ana xətt keçir ki, hakimiyyət, xüsusilə yerli hakimiyyət, mümkün olduğu qədər insanlara yaxına gətirilməlidir. Yəni, dünyada mərkəzçi hakimiyyətlər adətən belə eləyir. Problemi hakimiyyətin idarə etmənin yanına aparmaq istəyir. Və bu problem idarə etmənin yanına gedəndə yolda itkilər olur, gecikmələr olur, zaman itkisi olur. Amma bizim yerli özünü idarə və əks mərkəzləşmə konsepsiyasının əsasında belə bir tezis durur ki, biz idarə etmənin problemi yanına gətirəcəyik. Yəni, o problemlə ki, mərkəzi hakimiyyət oturub Bakıda məşğul olmaqdandırsa, o problem birbaşa yerli səviyyədə, regional idarə etmə səviyyəsində və bələdiyyə səviyyəsində həll olursun. Bu baxımdan realın proqramında Azərbaycanın gələcək inzibati ərazi bölgüsünün dəyişdirilməsi və bugün ənənəvi olan rayon idarə etmə inzibati ərazi bölgüsündən tam imtina olunması, Azərbaycanda regional idarə etməyə keçid və biz onun adını, yəni böyüyəcək inzibati ərazi vahidlərinin adını illər kimi, yəni proqram dəyişdirilmişik və bu illərin formalaşması üçün prinsiplər də müəyyənləşdirmişik ki, tarixi özəllikləri, coğrafi özəllikləri, insan qaynaqları baxımından özəllikləri olan, yəni dünyada ümumiyyətlə illərin yaradılması üçün prinsiplər, əsas prinsiplər budur ki, tarixi, demoqrafik özəlliklər olmalıdır insanların baxımından. Belə özəlliyi olan yerlərin adını biz ellər, yəni regionların adını ellər düşünmüşük və ellər yaradılacaqdır. Bunların sayı haqqında hələ ki proqramda biz konkret göstərmirik. Məsələn, bir nümunə göstərərdiniz, el necə yaranacaq, el nə deməkdir, ümumiyyətlə necə təsvir edərsiniz? Məsələn, bugün Azərbaycanda düzdür, hansısa bir hüquqi sənəddə şimal regionu adı yoxdur. Çox maraqlı bir detalı sizə deyim ki, ümumiyyətlə bizim qanunvericiliyimizdə baxmayaraq ki, hökumət regional inkişaf proqramları qəbul edir və tutaq ki, Şəki Zaqatala zonasını bir region elan edir. Amma bizim heç bir hüquqi sənədlərimizdə belə bir inzibati ərazi, yaxud da ki, hətta iqtisadi bir region olaraq bölgü yoxdur. Bizim təsəvvürümüz budur ki, məsələn, Şəki-Zaqatala regionu bu tarixən də demoqrafik, iqtisadi özəllikləri olan bir region olubdur. Biz onun adını tutaq ki, Şəki eli qoya bilərik. Şəki eli düşünürük. Yaxud da ki, Quba-Xaçmaz, Azərbaycanın şimal ərazisi Quba eli adlandırıla bilər. Bayaq Erkin bəy burada yəni, qeyd elədi. Məsəl üçün Şəki və yaxud da ki, Quba elinin tərkibinə bir neçə rayonlar belə daxil olacaq. Mən ora gəlirəm. Yəni, realın proqramında çox aydın şəkildə bu əks olunub. Ellərin tərkibində indiki bizim o rayon adlandırdığımız inzibati ərazi vahidləri rayonlar adlandırılacaq. Amma bir fərqi var. Oba. İndi, üzr istəyirəm, obalar adlandırılacaqdır. Amma bir fərqi var ki, bugün bizim inzibati ərazi bölgüsü haqqında qanuna görə rayonlar inzibati ərazi vahidləri sayılır. Amma realın təklif elədiyi islahat paketində əksinə ellər inzibati ərazi statusu qazanacaqdır. Rayonlar, yəni obalar. Tarixi sadəcə ərazilər kimi saxlanacaqdır, onların inzibati ərazi statusu olmayacaq. Yəni, inzibati ərazi statusu hakimiyyət statusu deməkdir. Aynen. Hətta bugün bizim inzibati ərazi bölgüsü haqqında da qanunda inzibati ərazi
anlayışı belə izah olunur ki, ərazisində sərhədlər daxilində dövlət hakimiyyət orqanları yaradılan ərazilərə deyilir. Yəni bizim düşüncəmiz, bizim proqramımızda təklif olunan variant budur ki, ellər inzibati ərazi vahidi olacaq, seçkili orqanlar olacaqdır və ərazidə yaşayan obaların deməli iştirakı ilə, yəni ellərə seçkilər keçiriləcəkdir və el hakimiyyəti, el seçkili el hakimiyyəti yaradılacaqdır. Yəni mən anladığım qədər obalar əhali sayına görə ellərin tərkibində olacaq, tərkibinə daxil olacaq. Yəni birbaşa olaraq orada yox, əhali sayına görə avtomatik var. Bu gün tam ki Quba eli yaradılsa, Quba elinin içində Qubanın özünün rayon sərhədləri, sonra ətraf Qusar, deyək ki, Şabran, məsələn, Siyazən, yəni onlar rayon yox, oba adlanılacaq, Quba elinin tərkibində və Rövşən bəy dedi kimi, rayon artıq özünün, yaxud oba adlandırılacaq bölgə, sırf tarixi, mədəni, demografik əhəmiyyəti kəsb edəcək, insanlar onsuz da biləcəklər ki, kim kim hardandır və yaxud kimin nəsli hardan gəlir. Bunu da bilə, amma rayon, hansına ki biz oba deyəcəyik, elin içində ayrıca bir inzibati statusu olmayacaq. Aydındır. İlkin bəy, bayaqları beynəlxalq təcrübədən bəzi nümunələr qeyd etdiniz. Ümumiyyətlə, sualımı belə formalaşdırım. Azərbaycan insanına bu nə verəcək? Yəni, vacibliyi nə dərəcədə əhəmiyyətlidir? Nə deyə biləriz bunun başında? Birini artıq dedim ilk söhbətimizdə ki, bu ölkə tarixi məcrasına qayıdacaq, mədəni və tarixi iş qazandıracaq bu insanlara. İnsanlar biraz artıq belə deyək də, insanların həyatı asanlaşacaq mı? Hə, ona gəlirik. O, amma mən bunu çox önəmli saydığım üçün deyirəm. Çünki bizdə onsuz da hər yerdə insanlar əyalətlərdə kimin hardan olduğunu aşağı-yuxarı bilirlər və bununla belə həmin o tarix, hansı ki, o, bu elə belə deyil ki, kim hardan doğuldu və amma tarix özü-özlüyündə onun ekonomik dəyəri də var. Məsələn, əgər siz ora turizm biznesi qurmaq istəyirsinizsə, məsələn, və yaxud orada bir hansısa bir mədəni bir sənaye qurmaq istəyirsinizsə, belə demək olarsa, o tarixdən az qala siz onu resurs kimi istifadə edəcəksiniz. Şəhərin tarixindən qazanan və yaxud əyalətin tarixindən qazanan ölkələr var. Bu təcrübə var, bunun turistik bölgələrə baxın, hamısı o proqramlarda bu var. Əhalinin rifahı baxımından, bugün bilirsiniz, bütün məsələlərin həlli mərkəzə bağlıdır. Ya birbaşa dövlət orqanlarına və yaxud dövlətin inhisarında olan şirkətlərə. Su, qaz, işıq, kanalizasiya, nəqliyyat və s. Çevrə. Rayonun indiki inzibati ərazi vahidlərinin demək olar ki, heç bir səmərəli, effektiv səlahiyyəti və resursu yoxdur bu məsələni həll etməyə. Və insanlar da bunu çox yaxşı anlayır. Ona görə də bölgələrdən hamı şikayət yazır və yaxud şəxsən də gəlir, nazirin qəbuluna düşmək istəyir, prezident aparatına getmək istəyir və beləliklə bir növ qurtuluşu Bakıda görürlər. Yəni ölkədə, məsələn, insan hərəkətliliyinə də baxsanız, yolların infrastrukturuna da baxsanız, bütün yollar Bakıya gəlir. Bölgələr arası yollar yoxdur, demək olar ki, əgər siz tam ki, canıbdan, məsələn, Lənkərandan Şəkiyə getmək istəsəniz, siz gərək Ələtə qədər gələsiniz, Ələtdən fırlanasınız, təzədən belə gedəsiniz, uzanır. Yəni, bütün yollar elə qurulub ki, bütün şikayətlər, insan axını, fürsət axtarışı, pul, maaş və s. hər şey Bakıdadır, cəmlənir. Problemlə. Rövşən bəy də dedim ki, mərkəzdən yerlərə ötürüləcək o səlahiyyətlər, məsuliyyət bölüşüləcək. Və artıq, məsələn, o məsələlər sosial, iqtisadi, kommunal və s. kimi məsələlər hansılar ki, yerli əhəmiyyətlidir. Artıq onları mərkəzə kəsb etməyəcək. Yəni, paytaxtın yüklülüyü azalacaq, mən başa düşdüm. Paytaxtın yüklülüyü azalması paytaxtın özü üçün deyil, bölgələrin inkişafı üçün olacaq. Çünki təsəvvür edin ki, bu bir siyasi islahat paketidir. Çünki bu məsuliyyət bölüşməklə sadəcə o deyil ki, ala, bu da sizin hakimiyyət, indi həll edin. Yox, bununla yanaşı seçkilər gələcək, yerlərdə dürüst seçkilər keçiriləcək, insanlar öz bələdiyyələrini seçəcəklər, öz böyük şəhər bələdiyyəsi olacaqsa orada merlər olacaq, onlar birbaşa məsuliyyət daşıyacaq, insanlar da birbaşa onlardan soruşacaqlar ki, niyə bu məsələ həll olunmur? Elə onunla bağlı bir sual vermək istərdim. Elin ali hakimiyyət orqanı, yəni ki, bu necə yəni təsəvvür, təsvir edərdiniz? Yüksək ali orqan bir dənə olur, o da milli səviyyədə. Elin səviyyəsində el məclisləri olacaq, el məclisləri.
Bunlar el sakinleri tarafından seçilecekler. Onca yeni bir şeydi yani el meclisleri ve bu seçkili organ mı olacağı yok? Elbette seçkili. Hı-hı. Elbette seçkili ve merkezi parlament milli meclis kimi orada da üzlerin yarısı partiye siyahlarıyla yani proporsiyonel seçkiyle yarısı majoriter kaydada. Çünkü bu çok vacibdir. Hem ferdi siyasi iddiaları temin etmek için, hem partiyaların bölgelerde güçlendirmek için, hem ümumiyyətlə də eyni zamanda proporsional seçki sistemi təmsilçiliyi daha dürüst təşkil etməyə şərait yaradır majoritardan fərqli olaraq. İndi məclis üzvlərinin sayı nə qədər olacaq? O artıq demoqrafik şəraitlərdən daha söz, əhali kvotası, böyük şəhər bələdiyyələri nə qədər olacaq? Bunu Rövşən bəy məndən daha yaxşı danışa biləcək. Amma el məclisləri olacaq. Əgər elin tərkibində böyük şəhər statusu veriləcək, deməli yaşayış məntəqəsi olacaqsa ona böyük şəhər statusu veriləcək. Böyük şəhər statusu verilən şəhərlərdə böyük şəhər bələdiyyələri olacaq. Əhali tərəfindən artıq seçilən meri olacaq, yenə əhali tərəfindən seçilən. Yəni bunlar hamısı seçimlə bağlı da bir qısaca olaraq, yəni ki fikrinizi almaq istəyərdim o hakimiyyət orqanı, idarəçilik məclisi. Orada necə vəziyyət necə? Oba biz dediyim, Rövşən bəy bunu dedi. Obanın özünün inzibati ərazi vahid statusu olmayacaq və belə bir status olmadığına görə obanın özünün hakimiyyət orqanları olmayacaq. Amma coğrafi ərazidə. Coğrafi ərazidə kimi. Amma orada şəhərlər olacaq, kəndlər olacaq. Onların hərəsinin öz deməli ərazisinə şamil olunan hakimiyyət orqanları olacaq. Mən bir vacib detalı deyim, çünki bizdə insanların ümumiyyətlə məlumatsızlığı kifayət qədər çoxdur yerli özünün idarə ilə bağlı. Məsələ burasındadır ki, yerli özünün idarənin biz bir tərəfin dedik ki, idarə etməni problemi yana yerləcəyik. Bunun ikinci böyük üstünlüyü olacaq ki, biz problemi özgəni kiləşdirmək yox, özünü kiləşdirmək deməli məsələsi olacaq burada. Niyə? Çünki bayaq Elkin bəy çox haqlı dedi ki, bir çox hallarda insanlar nəinki o problemlərin kökünü Bakıda axtarırlar. Hətta bəzi ərazilərdə o problemi heç özününkü bilmirlər. Kimisə yolu dağılıb, məsələn, soruşsam bu sizin probleminizdir. Deyir ki, yox, bu hakimiyyətin problemidir. Biz faktiki yerli özünün dairənin özəlliyi və həm də gözəlliyi ondadır ki, insanlar o problemi artıq özününkü bilir. Və siz artıq o problemi necə ki bir istehsal prosesində istehsal vasitəsi lazım olur, yerli özünün dairə idarə etmə burada bir istehsal vasitəsinə çevrilir. Yəni alətə çevirir ki, dövlət ona həmin səlahiyyət verir ki, bu yolu özün çək, bu məktəbi özün təmir elə, bu kanma problemi özün həll elə. O idarə etmə səlahiyyəti ilə bərabər həm də ona vəsait verir. Məsələn, siz bu günlərim gedib baxsanız, Azərbaycanın bir kəndində heç 5000, 8000, 10000 manatdan çox illik büdcəsi olan bələdiyyə yoxdur. Amma bizim düşüncəmiz budur ki, heç olmasa orta hesabla bugünkü dəyər ölçüsü ilə götürəndə bir bələdiyyənin heç olmasa bir su quyusu vurmaq qədər potensialı olmalıdır. Məsələn, bu günlərim Azərbaycanda 30 min, 40 min manata bir artezan quyusu vurur. Amma indi siz diqqətlə fikir verin. İdarə etmə səmərəli olmayanda xərclər artır. Niyə xərclər artır? Mən sizə deyim. Bir kəndin ərazisində su yoxdur və o kəndin ərazisində 500 ev təsərrüfatı hər gün artıq pul xərcləyib, hansısa maşından, avtomobildən su alır. Halbuki o insanların bir ayda, iki ayda, üç ayda suya verdiyi o xərcləri həmin kənddə su probleminin həllinə yönəltmək olar. Bu məsələnin bir tərəfi. İkincisi, o Dünya Bankının çox maraqlı bir hesablaması var idi ki, yol dağılanda o yol vaxtında düzəlmirsə, 3 ildən sonra o yolu düzəltmə xərcləri 3 il əvvəlki nisbətdə 2 dəfə daha da çətinləşir. Yəni bu gün biz kəndlərimizdə yollar dağılır, amma insanların sadəcə kəndlərin elə bir yerə özünün idarə hüququ yoxdur ki, 15 min manatla, 20 min manatla özünün 5 kilometr yolunu düzəldə bilsin. Və o zamanında artıq kəndin resursu ikisi deyil. Bu ölkənin resursu ikisinə çevrilir ki, bugün 20 manata görə, hansı ki ehtiyaclar vaxtında qiymətləndirilmədiyinə görə, insanların səsi zamanında eşidilməyinə görə, onların özünün idarə qərarlarını vermək səlahiyyəti olmadığına görə, resursları olmadığına görə, əvvəla o istiraba çevrilir. İnsanlar uzun illər istirab çəkirlər, o pis yollarla getməklə, o susuzluq şəraiti ilə, onun sağlamlıq tərəfini demirəm ki, normal su olmur, insanlar xəstələnir. Yəni, görürsünüz, hələ məktəblər. Qonşu kəndə gedir. Bəli, məktəbləri gedirlər. İnsanlar üçün artıq xərcə sevir. Rayon mərkəzinə gedir məktəbi. Bu təkcə bir sosial problem deyil, bu istirabdır. İnsan həyatı üçün istirabdır. Ona görə də mən düşünürəm ki, insanlarımız biraz yerli özünün idarəyə özlərinin təkcə reallaşdırmaq vasitəsi kimi baxmamalıdır. Və çox maraqlı bir detalı da sizə deyim, siyasi baxımdan.
Siz fikir verirsiniz, bir çox hallarda insanlar kəndlərdə, regionlarda, o ellərdə özlərini reallaşdıra bilmir. Çünki insanların həmişə iddiası olur. Müəyyən qrup insanların bir iddiası var. O insanlar iddiasını reallaşdırmaq üçün hara gedirlər? Bakıya gedirlər. Paytaxta gəlirlər. Paytaxta gəlirlər. Burada seçkili idarə etmə sistemi qurulanda bir qrup, o lider, həmişə içərisində bir liderliyi olan, problem həll etmək istəyən insanlar artıq Azərbaycan miqyasında elitada təmsil oluna bilməyəndə öz regionu səviyyəsində, öz kəndi səviyyəsində. Yəni burdan bir sualım da oldu Rəşən bəy, iqtisadi cəhətdən yəni nə üstünlüklər gözlənir? Əslində baxanda biz onun bir hissəsinə toxunduq ki, bu resurslardan səmərəli istifadə deməkdir. Yəni siz iş yerləri probleminə toxundunuz, ona görə yəni necə təsəvvür edirsiniz? Yəni iqtisadi baxımdan insanlar yəni ki, harda iş yerləri mi açılacaq orada? Yəni ki bu barədə istəyərdim. Yox, məsələni əslində belə qoymaq lazımdır ki, bütün dünyada bu artıq sübut olunub ki, ölkənin miqyasında iqtisadi inkişafa nail olmaq üçün təməl altyapı yerli regional inkişafdır. Yəni bunun ən böyük regionlarda həqiqətən də bu gün o problem yaşanılır. Gerçək inkişaf üçün yəni idarə etmə düzgün təşkil olunmadığı şəraitdə heç bir iqtisadi inkişaf ola bilməz. İqtisadi inkişaf baş verə bilməz. O baxımdan bizim yanaşmamız budur ki, yəni realın əsas yanaşmalarından biri də insan azadlığı, sahibkar azadlığıdır. Əgər yerli səviyyədə, regional səviyyədə, kənd səviyyəsində, bələdiyyə səviyyəsində siz insanlara özünü idarə hüququ vermirsinizsə, o deməkdir ki, siz onun bərabaşdan o insanların sahibkarlıq təşəbbüskarlığında boğulmuş olursunuz. O baxımdan birbaşa deyil, sadəcə bir institut olaraq, mexanizm olaraq iqtisadi inkişafda iştirak edəcək. Bununla yanaşı bir şey deyim, bax, ayrı fikir versəniz, bütün fürsətlər Bakıda cəmləşib, bu həm də tutam ki, iş yerlərinə dediniz, iş yerlərin, müasir dünyada iş yerləri təhsildən çox asılıdır. Sən iş tapma fürsətin. Bütün universitetlər Bakıda. Məsələn, indi siz bizim strategiyamız budur ki, deyək ki, bir tək mərkəzi, bir tək siyasi fürsətləri, iqtisadi fürsətləri deyil, həm də mədəni fürsətləri ölkə üzərində mütənasib şəkildə və təsəvvür edin, məsələn, indi düzdür bu universitetlər arasında da rəqabət olacaq, heç şübhəsiz ki, və hesab edin ki, istər hökumətin təşviqi hesabına, o cümlədən dövlətin qurduğu universitet hesabına və yaxud özəl universitetlərin hansısa bir bölgələrdə yaxşı yer ayrılıb, orada kampus dikib, çox gözəl bir təhsil verməsi nəticəsində təsəvvür edin, məsələn, elə ola bilər ki, misal üçün, Şəki Universiteti, misal üçün, rəqabət nəticəsində məlum olur ki, ən yaxşı hüquq təhsili Şəkidədir. Və təsəvvür edin, məsələn, bir Lənkəranlı, Bakılı, Nəxçıvanlı, Gəncəli, Qusarlı bir gənc hüquqşünas olmaq istəyir. O, ən çox arzuladığı Şəki Universiteti olacaq. Gedəcək orada, oxuyacaq, bəlkə də bitirəndən sonra orada iş tapacaq. Və yaxud ən yaxşı tip təhsili, misal üçün, yenidən Lənkəranda. Əhalinin, belə deyək də, hərəkətliliyi artıq o fürsətlərə görə olacaq. Cəlbedicilik də paylaşır. Hə, o fürsətlərə görə olacaq və həm iş qüvvəsi baxımından, həm təhsil fürsətləri baxımından, həm sonradan o bölgədə yaşayıb, orada vergi ödəmək, orada evlənib, bəlkə qalacaq. Yəni, əgər siz bugün düşünsəniz ki, nə qədər insani ünsiyyət var ölkəmizin içində, nə bilim, neçə nəfər Qusardan, mən həmcə xoşlardım mövzun, amma heç bir məlumat olmur da alma. Neçə nəfər, məsələn, Qusardan Lənkərana məktub yazır, pul göndərir və yaxud telefonuna zəng eləyir. Elə bir araşdırma aparsanız və yaxud, məsələn, Bərdədən Zaqatalaya və yaxud Gəncədən Naxçıvana, siz görəcəksiniz ki, insani ünsiyyət ölkə içində çox qapalı və çox hamı, bütün ünsiyyət Bakıdadır. Hamı, bax, o ən iddialı adamlar, Rövşən bəy, ən adamlar iddialı adamlar, bölgədən qopurlar, fürsət axtarışır nəticəsində, Bakıya gəlirlər, təbii ki, burada da məskunlaşırlar, ailə qururlar, bu onun seçimidir, burada qınanılası bir şey yoxdur, amma sistem təşviq edir ki, bölgənin ən iddialı adamları gəlsinlər Bakıya, bölgə boşalır, yəni bölgədə İddialı adam qalmır. Amma bu proqramın nəticəsində biz istəyirik ki, bölgə liderləri, iqtisadi liderlər, şirkətlərim olsun, sahibkarlarım olsun, təhsil müəssisələrim olsun, siyasi liderlərim olsun. Çünki bölgə lideri olmayan ölkə çox uzağa gedə bilməyəcək. Bütün liderləri, bütün fürsətləri bir şəhərdə, bir mərkəzdə cəmləşdirməklə heç nəyə nail olmaz. Bakının əhəmiyyəti onsuz da həmişə qalacaq. Bakı əhali nüfuzuna görə. Sənayesinə görə, maliyyə cəlb ediciliyinə görə və təbii ki, tarixinə görə Azərbaycan da Azərbaycanın aparıcı şəhəri olaraq da qalacaq. Yəni, bu hakimiyyəti ellərlə bölüşmək heç bir ona təsir olmayacaq. Əksinə, hətta bəlkə də daha yüksək olacaq. Çünki Bakı onsuz da maliyyə mərkəzi olacaq həmişə. Bu anlaşılandır. Amma
Bu proqramın tətbiqi nəticəsində biz inanırıq ki, ölkə içində bir insan hərəkətliliyi, fürsət bərabərliyi yaradıla biləcək. Peki, siz özü də fikir verirsiniz, bugün ümumiyyətlə son 50 ili götürsək, daha çox yerli özün idarənin güclü inkişaf dövrü, elementlərin demirəm, belə sistemli olaraq inkişafı ötən əsrin, yəni müharibədən sonraki dövrə təsadüf edir. Siz fikir verin, bugün dünyada iqtisadi baxımdan gəlişmiş elə bir ölkə tapa bilməzsiniz ki, orada yerli özün idarə sistemi olaraq oturuşmaz. Deməli, bunların doğru arasında birbaşa əlaqə var. Siz baxın, tutaq ki, Şərq Avropanın ən zəif inkişaf eləmiş və hələ Avropa Birliyinə üye olmamış ölkəsi, Albaniyadan tutmuş, ən inkişaf eləmiş ölkəsinə qədər, hamısında yerli özün idarə sistemi oturuşub və hamısında bir özəlliyi var. Hamısında orta həlqə yoxdur. Böyük əksəriyyətində demək olar ki, orta həlqə yoxdur. Kənd səviyyəsində, hansı ki biz bugün realın proqramında var, bələdiyyələr, yuxarı səviyyədə isə orta həlqə yoxdur. Regionlar hərəsi bir adına deyil. Yəni, artıq dünyada bilirsiniz, elə idarə etmə standartları var ki, bunun hansısa, belə deyək də, xüsusi öhdəlik deyil, hərçənd ki, bələdiyyə ilə bağlı öhdəlik də var, Avropa Şurası. Amma bu bir standartdır. Yəni, siz deyə bilməzsiniz ki, mənim evimin pəncərəsi olmasın, qapısı olsun. Evin qapısı olmalıdır və pəncərəsi olmalıdır bu dünya standartı, bu qəbul olmalıdır. Və yerli özün idarə əslində belə bir standartdır, hansı ki bizim hökumətimiz getmir və sadəcə bir sizə məlum bir rəqəm deyim. İndi bax, son bizim apardığımız tədqiqatlar göstərir ki, Azərbaycanın regionlarının hər, belə deyək ki, Bakıdan kənar kvadrat kilometrində yaranan iqtisadiyyatda dəyər Bakıdan 85 dəfə geri qalır. 85 dəfə geri. 85 dəfə fərq var. Yəni hər kvadrat kilometrə düşən ümumi daxili məhsulun həcmi ilə regionlarla Bakı arasında 85 dəfə fərq var. Bu nə deməkdir? Bu o deməkdir ki, bu idarəetmə sistemi düzgün qurulmuyordu. Yəni iqtisadiyyat burada təmərküzləşibsə, mən sizi inandırıram ki, bunun %90 səbəbi məhz o idarəetmənin düzgün qurulmamasının səbəbindəndir. O baxımdan bizim yanaşmamız budur və biz bir məqamı deyim ki, biz yerlərin çərçivəsində Azərbaycanda şəhər yer özünü idarə etməsinə xüsusi diqqət yetirəcəyik. Məsələn, biz Gəncə, belə deyək ki, Mingəçevir kimi şəhərlərin, hansı ki 75 minlən çox əhalisi olacaqdır, o şəhərlərə muxtar, əlavə muxtar status veriləcək. Onlar regionların, hansısa regionun tərkibində məskunlaşma ərazisi kimi olacaqlar, amma onların idarə etməsi regional idarə etməyə tabi olmayacaq. Onlar bir çox ölkələrdə olduğu kimi, məsələn, Türkiyənin timsalında siz bunu bilirsiniz, tutaq ki, İzmir Böyükşəhər Bələdiyyəsi, yəni 15-ə qədər Türkiyədə deməli Böyükşəhər Bələdiyyələr var. Bəli, biz təxminən dünyada qəbul olunmuş və uğurla sınaqdan çıxmış Böyükşəhər Bələdiyyələri təcrübəsini Azərbaycana da gətirəcəyik, amma məsələn, bir çox ölkələrdə say çoxdur, amma biz 75 min qoymuşuq, çünki bizim reallıqlarımız var, çünki bizdə metropol şəhərləri yoxdur və xüsusilə bizim düşüncəmiz budur ki, yaxın 10-15 il üçün Azərbaycanda Bakının belə qədər demoqrafik baxımından cəlb ediciliyini azaltmaq üçün təkcə bu cür 75 min nəfərdən yuxarı olan şəhərlərin idarə etməsi yox. Ümumiyyətlə Azərbaycanda metropol, çünki bilirsiniz ki, metropol şəhərlər təxminən 500 min aşağı şəhərlərə deyil. Məsələn, Gəncəni çox, belə deyək ki, rahat şəkildə metropol bir şəhərə çevirmək mümkündür. Məsələn, tutaq ki, Sumqayıtı mən saymıram, çünki Sumqayıt onsuz da Bakının ətrafında gedir, Bakı aqlomerasiyasına daxildir. Məsələn, Mingəçeviri böyük bir metropol şəhərə çevirmə imkanlarımız var. Bərdəni bu cür şəhərə çevirmək olar. O, onun üstünlüyü ondan ibarətdir ki, ümumiyyətlə bu qəbul olunmuş standartdır ki, o ölkələrdəki metropol şəhərlər inkişaf edir, metropol şəhərlərin yaranması stimullaşdırılır. O ölkələrdə paytaxtın çəkisi avtomatik olaraq, iqtisadi yükü, siyasi yükü avtomatik olaraq azalır. Azalır. Həm də o şəhər birbaşa öz əhatəsində olan bölgələr üçün inkişaf mənbəyinə çevrilir. Mənbəyinə və fürsət baxımından bir cazibəyə çevrilir. Təsəvvür edin ki, həmin indi Gəncədirsə, tutam ki, Göygöldən olan bir insan da Gəncəni qoyub Bakıya gəlməz. Həm uzaqdır, həm gərək bura gəlirsə, yəqin ki, burada ən azından bir kirayə ev tapa ki, burada işləyə falan elə, burada çünki ev dalmaq çətin. Amma burada öz evi var, yaşayacaq, yarım saatdır Gəncəyə gəlib işini işləyəcək, qayıdacaq. Bundan sonra hələ bu proqramın içində düzdür, bu infrastruktur layihələri gedir, amma siz əgər, yəni biz daha doğrusu, sürətli qatar yolları təşkil edə bilsək, yaxşı keyfiyyətli yollar təşkil edə bilsək, məsələn, saatda 200-dən, 300-dən gedən qatarlar da olur. Səhər minir qatarına, Gəncədən gəlir Bakıda, işini görür, axşam yenə Gəncədədir. O qədər, xaricin bütün ritmi belədir, adamlar heç köçmür işlədiyi şəhərə. Çünki sürətli nəqliyyat var, əvvəlki şəhərində yaşanmasını davam etdirməklə, gedir işini görür, qayıdır. Onsuz da biz həmin o 2-3 saatı Bakıdakı tıxacılarda itiririk. Mən sonda bir məqamı demək istəyirəm, bu bizim ellərin təşkilinə bağlı. Məsələn, Türkiyədə çox yaxşı bir örnək var. Türkiyədə 1941-ci ildə 16 günlük böyük bir coğrafi kongres təşkil olmuşdu və Türkiyənin bugün hamımızın gördüyümüz o
regionlaşması həmin tədbirdə qərar verilibdir. Yəni, bizdə daha çox o sual verilir ki, siz elləri, sərhədləri necə təşkil edəsiniz? Yəni, bizim mesaj demək istədiyimiz budur ki, hələ ki, ellərin sərhədlərini bu şəkildə kiçik bir qrupda müzakirə eləmək doğru deyil. Biz sadəcə mexanizmi təklif edirik. Amma Azərbaycanda bir zaman əgər realın bu proqramı gerçəkləşdirmək şansı imkanı olacaqsa, bu halda Azərbaycanda coğrafiyaçı, iqtisadçı alimlərin iştirakı ilə çox böyük bir qiymətləndirmə aparılacaq. Tarixçilər, demoqraflar, bütün belə deyək, maraqlı tərəflərin, bilgili insanların, qrupların, institutların iştirakı ilə ellərin sərhədləri sadəcə prinsipləri izləyəcək ki, demoqrafik, insan qaynaqları baxımından, iqtisadi baxımından, tarixi baxımından özəllikləri olan ellərin sərhədləri cızılsın. Bəs ümumiyyətlə ictimai müzakirələrə, yəni İctimai müzakirələr əslində real başlayıbdır, çünki artıq bizim proqramımız hissə-hissə müxtəlif sosial şəbəkələr vasitəsilə, media vasitəsilə yayılır və biz düşünürük ki, artıq ictimai müzakirələr məhz bu şəkildə. İnternetin imkanları, mətbuatın və mümkündür ki, televiziya vasitəsilə və mümkündür ki, müəyyən dəyərli masalar vasitəsilə biz müəyyən o fikirləri, düşüncələri alacağıq və biz bu proqramın əslində əlimizdə olan versiyasını özümüz üçün son versiya sayırıq. Mümkündür ki, biz bunu yəni müzakirələrdən sonra yenidən baxış mütləq olacaq. Aynen. Hesab edirəm, bugün olduqca maraqlı və bir o qədər də vacib məqamlara toxunduq. Təşəkkür edirəm studiyamıza gəldiyiniz üçün. Mən sizinlə növbəti real söhbət verilişinə qədər sağollaşıram. Görüşənədək.